Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycanla Ermənistan arasında sərhədin delimitasiyası üzrə komissiyanın ikinci görüşü Moskvada baş tutacaq. Bu barədə Rusiya Xarici İşlər Nazirinin müavini Andrey Rudenko bildirib. O, qeyd edib ki, Azərbaycanla Ermənistan arasında sərhədin delimitasiyası üzrə komissiyanın ikinci görüşü gələn həftə Moskvada keçiriləcək. Qeyd edək ki, 24 may 2022-ci il tarixində əldə edilmiş razılaşmaların həyata keçirilməsi çərçivəsində və iki ölkənin müvafiq sərəncamları əsasında Azərbaycan Respublikası baş nazirinin müavini Şahin Mustafayev və Ermənistan Respublikası Baş Nazirinin müavini Mihir Qriqoryanın Ermənistan-Azərbaycan dövlətlər arası sərhədində Azərbaycanla Ermənistan arasında sərhədin delimitasiyası üzrə komissiya formatında ilk görüşü keçirilib. Tərəflər delimitasiya və digər məsələlər üzrə komissiya çərçivəsində işləməyə hazır olduqlarını təsdiq ediblər. Komissiyanın birgə fəaliyyətinin təşkilatı və prosedur məsələləri müzakirə edilib. Tərəflər dövlətlər arası sərhəddə görüşlərlə yanaşı komissiyanın növbəti iclasının fərqli yerlərdə keçirilməsinin məqsədə uyğunluğu barədə də razılığa gəliblər. Belə ki, ikinci görüşün Moskvada, üçüncü görüşün isə Brüsseldə keçirilməsi barədə razılıq əldə olunub. Türkiyənin Konya şəhərində Anadolu Qartalı 2022 beynəlxalq taktiki uçuş təlimləri uğurla davam edir. Manevrda Azərbaycan Hərbi Hava Qüvvələrinə məxsus 3 şəxsi heyət komandasından ibarət 2 Mi-17-1V çoxtəyinatlı helikopterlərdə nümayiş olunur. Təlimlərin əsas məqsədi xilas etmə və havadan yardım hərəkatının nəzarəti, yaxından hava dəstəyini, hərəkət dinamikasını gücləndirmək və iştirak edən dövlətlər arasında Hərbi Hava Qüvvələri sahəsindəki birgə əməkdaşlığı genişləndirməkdən ibarətdir. Qeyd edək ki, bu ilki manevrdə Türkiyə və Azərbaycanla yanaşı Polşa və Şimali Kipr Türk Respublikası da iştirak edir. Təlim mayın 27-sinə dək davam edəcək. Bakıda keçiriləcək Texnofest festivalında iştirak üçün Azərbaycana gələn Baykar Texnologiyanın rəhbəri Səlçuk Bayraktar Azərbaycan Hərbi Hava Qüvvələrinə məxsus MiG-29 qırıcı təyyarəsi ilə uçurub. Bayraktarı uçuş zamanı pilot Polkovnik Zaur Rüstəmov müşahidə edib. Bayraktarın uçduğu MiG-29 Baykar şirkəti tərəfindən hazırlanmış Bayraktar Akıncı TİHA ilə paralel uçuş həyata keçirib. Qeyd edək ki, Texnofest mayın 26-sından 29-una dək Azərbaycanda keçiriləcək. Bakıda Texnofest festivalı Türkiyənin Sənaye və Texnologiyalar Nazirliyi, Türkiyə Texnoloji Takımı Vakfının təşkilatçılığı, Azərbaycan Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin tərəfdaşlığı ilə keçirilir. Eyni zamanda Bakıda Texnofestin production ofisi fəaliyyət göstərir. Ofisin tam heyəti Azərbaycanlı mütəxəssislərdən ibarətdir. Sabirabadda qatar yolu keçən şəxsi vurub. Hadisə Sabirabad rayonunun Çiçəkli kəndində qeydə alınıb. Qatar dəmir yolunu keçmək istəyən şəxsi vurub. Kimliyi məlum olmayan şəxs komatoz vəziyyətdə Salyan xəstəxanasına yerləşdirilib. Onun vəziyyətinin ağır olduğu bildirilir. Faktla bağlı dəmir yolu nəqliyyatında polis idarəsində araşdırma aparılır. Daxili İşlər Nazirliyi Sabirabadda qatarın vurduğu şəxslə bağlı məlumat yayıb. Nazirlikdən verilən məlumata görə 25 may 2022-ci il tarix saat 03:30-da Şirvan-Astara dəmir yolu xəttinin Sabirabad rayonu Çiçəkli kəndi ərazisindən keçən hissəsinin 29-cu kilometrliyində təxminən 35-40 yaşlarında kişini qatar vurub. Qatar vuran şəxs ağır vəziyyətdə xəstəxanaya yerləşdirilib. Aparılan araşdırmalar zamanı həmin şəxsin şəxsiyyətini müəyyən etmək mümkün olmayıb. Onu tanıyan şəxslərdən 012 590 27 79 və 070 591 21 23 telefon nömrəsinə zəng edərək nəqliyyatda Baş Polis İdarəsinin Dəmir Yolu Nəqliyyatında Polis İdarəsinin Şirvan stansiyasında Xətt Polis bölməsinə zəng edərək məlumat vermələri xahiş olunur. İstanbulun Fatih bölgəsində baş verən silahlı insident nəticəsində dünyasını dəyişən azərbaycanlı aktyor Kamran Dadaşzadə İstanbulda dəfn olunacaq. Bu barədə Azərbaycan Respublikasının İstanbuldakı baş konsulluğundan bildirilib. 23 may 2022-ci il tarixdə İstanbulda yaşayan Azərbaycan vətəndaşı, 31 may 1969-cu il təvəllüdlü Kamran Faziloğlu Dadaşzadə İstanbulun Fatih bölgəsində naməlum şəxslər arasında baş verən silahlı insident nəticəsində aldığı güllə yarasından 25 may 2022-ci il tarixdə İstanbulun Cərrahpaşa xəstəxanasında vəfat edib. Məlumata görə Kamran Dadaşzadənin İstanbulda dəfni ailəsinin qərarıdır.
Rusya, Ukraynaya Sovet istehsalı olan T-62 tanklarını göndərməyə başlayıb. Bu barədə InfoNapalm məlumat yayıb. Tankların Rostov vilayətində görüntüləndiyi bildirilib. Ermənistan ordusunun hərbi qulluqçusu 200 Amerika Birleşmiş Ştatları dolları müqabilində dövlət sirri təşkil edən məlumatları Facebook sosial şəbəkəsi vasitəsilə Azərbaycana ötürüb. Bu barədə Ermənistan Milli Təhlükəsizliyi Xidməti məlumat yayıb. Məlumatda adı açıqlanmayan hərbi qulluqçunun həbs edildiyi və casusluqda ittiham edildiyi bildirilir. Həmin şəxsin Azərbaycana əsasən hərbi sirləri ötürdüyü iddia olunub. Hərbi qulluqçu dövlətə xəyanət ittihamı ilə həbs edilib və barəsində cinayət işi açılıb. Qərb Rusiyanın başlattığı müharibədə Ukraynanın qalib gəlməsinə kömək etməlidir. Bunu Ukrayna Xarici İşlər Naziri Dmitro Kuleba Davosda keçirilən Ümumdünya İqtisadi Forumundakı çıxışı zamanı deyib. Rusiya müharibəni bitirmək istəmir. Biz 2014-cü ildən 2022-ci il fevralın 24-ünə dək dünyada aparıcı ölkələrin dediyi kimi güzəştlər etdik. Amma bu uğursuz oldu. Bu, Kiyevə raket hücumları və Donbasda qan tökülməsi ilə nəticələndi. Bu güzəştlər bir dəfə uğursuz oldusa, yenə uğursuz olacaq və müharibəni dayandırmayacaq, deyə o bildirib. Kuleba vurğulayıb ki, Qərb müharibəni dayandırmaq istəyirsə, Ukraynanın qalib gəlməyinə kömək etməli və güzəşt strategiyasından imtina etməlidir. Ukrayna kəşfiyyatı Rusiyada açıq dövlət çevrilişini qeyri-real hesab edir. Amma yaxın ətrafı Prezident Vladimir Putini əvəz edəcək şəxsi axtarır. Bunu Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinin rəisi Kril Budanov deyib. Yaxın ətrafı, xüsusən də maliyyə qanadı müharibəyə görə çox şey itirib. Buna görə də çıxış yolu axtarırlar. Onlar üçün ən asan çıxış yolu Putini başqa birisi ilə əvəzləməkdir. Onlar baş verənlərə görə bütün Rusiyanı yox, yalnız bir nəfəri Putini günahlandırırlar. Bu səbəbdən də açıq olmasa da kölgə çevrilişi mümkündür, deyə Budanov söylüyor. Onun sözlərinə görə Rusiya Silahlı Qüvvələrinin əksəriyyəti müharibənin tərəfdarıdır. Amma ciddi itkiləri nəzərə aldıqda döyüşləri davam etdirməyə həvəsli deyillər, deyə o bildirib. Ukraynalı siyasi ekspert Aleksey Qaranın sözlərinə görə isə Rusiya prezidenti Vladimir Putinin mühitində üsyan mümkündür. Lakin onun aradan götürülməsi üçün başqa ssenarilər də var. O, Kreml daxilində üsyanı istisna etməyərək Putinin ətrafında Patrushev kimi şahinlər mövcuddur, deyə qeyd edib. Professor əlavə edib ki, Putin hakimiyyətdən uzaqlaşdırılarsa müxtəlif variantlar mümkündür. Biri, hazırki rejimi təmsil edən şahinləri hakimiyyətdə saxlamaqdır. Daha çevik bir ssenari də mümkündür. Biz öz işimizi görməliyik. Putinin ətrafına və qorxu içində olan Rusiya cəmiyyətinə ümid edə bilməli, deyə Qaran bildirib. Ermənistan ordusunun əsgəri Eduard Arturovich Martirasov yaxın vaxtlarda Ermənistan tərəfinə təhvil veriləcək. Bu barədə Kaliber məlumat yayıb. Xatırladaq ki, Eduard Martirasov bu il aprelin 23-də Zəngilan rayonu ərazisində Azərbaycan sərhədçiləri tərəfindən saxlanılıb. Erməni əsgərinin təhvil verilməsi Azərbaycanın azad edilmiş ərazilərində müvəqqəti yerləşdirilmiş Rusiyanın sülhməramlı kontingentinin komandanlığının vasitəçiliyi ilə Ağdamda baş tutacaq. Azərbaycan tərəfindən apardığı araşdırma nəticəsində müəyyən edilib ki, Eduard Martirasov diversant olmayıb, Azərbaycan dövlətinə qarşı cinayətlərdə iştirak etməyib və azaraq Azərbaycan sərhədini keçib. Çox güman ki, erməni əsgərinin Ermənistan tərəfinə qaytarılması Azərbaycan Respublikasının prezidenti İlham Əliyev, Avropa İttifaqı Şurasının prezidenti Charles Michel və Ermənistan baş naziri Nikol Paşinyan arasında bu yaxınlarda Brüsseldə baş tutan görüşün nəticəsi olaraq baş verib, deyə mənbə bildirib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, mayın 26-sında Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi gündüz canub-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 12-15, gündüz 18-23 dərəcə, Bakıda gecə 13-15, gündüz 21-23 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək, 767 mm civə sütunu, nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, doluşacağı ehtimalı var. Gündüz tədricən kəsiləcək, gecə və səhər saatlarında duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 9-14, gündüz 20-25 dərəcə, dağlarda gecə 0-4, gündüz 5-8 dərəcə isti olacaq.
Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.